Salam xanımlar, hər vaxtınız xeyirli olsun. Bugün sizə Faberlic şirkətindən istifadə etdiyim və çox gözəl nəticəsini gördüyüm 3 məhsulumuz haqqında danışmaq istəyirəm. Bir müddət əvvəl retinol seriyamızdan olan üz yuma geli və toner haqqında təqdimat etmişdim. Artıq bir aya yaxındır ki, həmin məhsulları istifadə edirəm və çox gözəl nəticə almışam. Mənim üzümdə məsamə problemi və aknelərdən sonra qalan ləkələr var idi. Bu 3 məhsulla artıq bu problemləri aradan qaldırmışam. Səhər və axşam üzümü retinol seriyasından olan üz yuma geli ilə yuyub, ardınca lifting tonerlə silirəm. Gündüzlər isə SPF Expert seriyamızdan olan SPF 50 kremi ilə istifadə edirəm. Bildiyiniz kimi retinol tərkibli məhsulları istifadə edən zaman mütləq şəkildə SPF-dən istifadə etmək lazımdır. Çünki üzümüzü günəşin zərərli təsirlərindən qorumalıyıq. Bu Expert seriyamızdan olan SPF 50 kremi həmçinin üzü nəmləndirir, üzə bəyazlıq verir, sanki yüngül tonal effekti verir. Bu həqiqətən mənim çox xoşuma gəlir. Gündəlik olaraq tonal də istifadə etməyə ehtiyac qalmır. Həmçinin üzdə olan aknelərdən sonra qalan ləkələri, günəş ləkələrini də aradan qaldırmağa kömək edir. Üz yuma gelimiz məsamələri dərindən təmizləyir, üzə rahatlıq hissi verir. Tərkibində olan gliserin isə dərini nəmləndirir. Yuyunduqdan sonra üzdə dartınma hissi yaratmır. Lifting tonerimiz kollagen, elastin, lipid və hialuron turşusunun istehsalını gücləndirir. Həmçinin məsamələrin yığılmasına köməklik edir. Dərinin dartılmasını gözəl təsir göstərir. Həqiqətən çox gözəl bir məhsullardır. İstifadə edib hər biriniz gözəl nəticə əldə edə bilərsiniz.